Sənin atanı tapdıq. Mən genetikaya çox inanıram. Açıq bunu deyim. Genetikaya çox inanıram, Regina. Atanın damarlarında axan qan istəyir belə neynirsən elə. O uşağı belə tac elə qaldır göylərə. O qan ki var, o genetika ki var. Dəyişmək mümkün deyil. Şəxsən bilmirəm, bəlkə doktorlar dəyişmək mümkündür. Bəlkə indi dünya o qədər, nə bilim, texnika, tip, o qədər inkişaf edibdir ki, bəlkə dəyişmək olur. Amma mən hələ ki gördüklərim budur, Regina. 34 il. Və bir şeyi bilirəm, əminliklə də sizə deyirəm ki, bu həyatda kim nə yaşayırsa, mütləq onu yaşadırsa, mütləq onu yaşayır. Regina. Çox istərdim həyat yoldaşım burada olsun. Gələ bilərmi? Ребенок болеет температурой. Necə? Ребенок болеет температурой. Bizim əməkdaşlarımız kömək edir ona. Hardadır həyat yoldaşın? Otel. Təşkil edin, Sabir. Bu xəbəri sənə tək verməyəcəyim. Həyat yoldaşın da gəlsin. Hayatta kimseye yaşattığını yaşamadan ölmür, ölmeyecek, gitmir, gitmeyecek. Eminem. O uşaq ağlayır senin için. Uşağı evinden götürdüğün. Anan gözyaşları tökür. Hoş geldin. Kızıma denen ki, ben onu zulümlerle büyütmüşüm. Merziye Hanım, he? Hı. 34 il əvvəl bir aylığında ana ilə ata ayrılır. Regina, indi bütün sirlər sənin üçün açıqlanacaq. Mərziyə xanım, Mərziyə xanım. Xoş gördük. Regina ilə sizi danışdırıram. Danışın Regina ilə. Allah. Allah. Tamam. Çonadır. Danış. Regina. Sənə indi... Mama, fəsir danışın. İndi sənə ana mı lazım oldu? Sen yalancısın. Mene zeng etme, sen yalancısın. Niye? Mene bir daha zeng etme, Regina. Sen ki bura atanı aktarmaya gelmişsin. Ana senden niye imtina etti? Потому что папа еще, поэтому. Потому что отца еще. Ona göre ki atanı aktarırım. Ama anan deyir ki, uşaq evindən bir uşağı götürüb və sonra da onu taleyin ümidinə buraxdığı üçün mən öz qızımdan imtina edirəm. Это просто обида. Материнская обида. Sadəcə bir ana kimi içində bir inciklik var. У меня виза кончается. Мне домой надо ехать. Mənim vizam qutarır, mənə lazım. Как я могу бросить своих детей? Amma o səni istəmir, bilirsən. Eşittin ne dedin?
Dedi ki, mene Regina adlı kız lazım değil ve ben ondan imtina ettim. Atanı aktarmaman için illerdi karşını kesen ana, sence niye bu aktarışı istemir? Niye? Hiç sual vermedim ki, anam niye istemir ben atamı aktarım? Belki orada öyle büyük bir sır var ki. Sence niye Regina? ...34 yıl evvel... ...Regina'nın anası ve... ...atası. Yaşananlar, olanlar, bilinenler. Regina... ...sen bu haberi tek almamalısın. Ananın atanı aktarmak istememesinin sebebi... ...dehşetlidir. Bu ölüm değil. Bu hayatta öyle yaşayan insanlar var ki onlar ölerken, yaşayarken ölmüş insanlardı. Yaşıyorsan ama keşke ölseydin. Yaşayarak ölmek. Ölüm haberinden de beter haberler var Regina. Bazen ölüme şükredir insan. Hiç görmüşsünüz mü ki bir insan desin ki çok şükür ay Allah. Öldü. Yok, ağlayır sevdiğinin arkasınca. Ama indi öyle insanlar var ki onlar der ki keşke ölsün. Yeter ki.